Azərbaycan şəxsiyyətinə salam. 20 yanvar Ümumxalq Hüzün Günüdür. Məhz 1990-cı il 20 yanvarda azərbaycanlılar nəyə qadir olduğunu göstərdilər. Məhz azadlıq uğrunda canından belə keçməyə hazır olan hər bir şəxs Bakı küçələrində idi. Tankın, topun, desantçıların, avtomatın, güllənin, mərminin, heç nəyin qorxusuna, heç nəylə üzə gəlməkdən qorxmayaraq hər bir şəxs yalnız və yalnız bir məqam istəyirdi, azadlıq. Və biz buna nail olduq. Və bununla da azərbaycanlıların həqiqətən də necə bir millət, xalq olduğunu göstərə bildik. Məhz bu günlər barəsində danışmaq niyyətim var və elə ona görə də Real intervyuda çox maraqlı bir qonağım var. Söhbət təbii ki, həmin dövrün iştirakçısı, şahidi, həmin dövrdə baş verən hadisələrə rəhbərlik edən şəxslərdən biri Etibar Məmmədov Real intervyudadır. Etibar Məmmədov, vaxtınız xeyir. Aşırı. 1990-cı il 20 yanvar. Sovet ordusundan təzə gəlmişdim. 20 yaşım var idi. Düz siyasi nöqteyi nəzərdə nələrin baş verdiyini elə də başa düşmürdüm. Amma bir tərəfdən başa düşürdüm ki, məhz Azərbaycan azadlığa doğru adımlarını atır. Və məhz 20 yanvarda baş verən hadisələr bizim birinci adımımız deyildi. Amma çox vacib məqamlardan biri idi. İlk ən böyük addım idi, mənim fikrimcə. 20 yanvar hadisələri Azərbaycanın müstəqilliyinə doğru, yəni hərəkət başlamışdı, milli şuur formalaşırdı, milli şuurun qarşısında duran vəzifələr müəyyənləşirdi, yavaş-yavaş da olsa bu artıq müəyyənləşirdi və elə bir kritik an gəlib çatmışdı ki, bunun bürüzə verilməsi və bunun qarşısını almaq üçün keçirilən həmən əməliyyatda millətin özünü təşkili və özünü müdafiəni və özünü təqdimatı həyata keçməli idi. Bu da 20 yanvarda baş verdi. Yəni 20 yanvara qədər olan prosesdə bu formalaşma gedirdi. İnsanlar bu millətin qarşısında duran vəzifələri bilirdilər. Qarabağdan başlamışdı, Qarabağa qarşı olan iddialardan başlamışdı bu hərəkat. Ancaq müəyyən mərhələdə 89-cu ilin payızında artıq hamı başa düşdü ki, bunu Azərbaycan özü həll etməlidir. Azərbaycan hansısa başqa bir dövlətdən, mərkəz dövlətindən, ittifaq dövlətindən bunu tələb etməklə heç bir şey nail olmayacaq. Özü həll etməlidir. Özün həll etməsi isə Azərbaycanın azadlığından, Azərbaycanın müstəqilliyindən keçir. Təbii ki, Azərbaycanı da müstəmləkə vəziyyətində saxlayan qüvvələr bunu bilirdilər və başqalarının da dərs olmaq üçün Azərbaycana qarşı cəza əməliyyatını təşkil etdilər və Azərbaycan xalqı da millət olaraq göstərdi ki, bu cəza əməliyyatına da hazırdır, ona müqavimət göstərməyə də hazırdır, ondan nəticə çıxartmağa da və azad olmağa da layiqdir. Etroməm, həmin dövrlərdə düz biz hamımız o dövrdə Sovetin şinelindən çıxmışdıq. Hamımız Sovet tərbiyəsi, Sovet ideologiyası. Hələ çıxmamışdıq, hələ şinelin içində idi. Əslində qalsa, həqiqətən də. Və birdən-birə, düzdür, 88-ci ildə başlayan hadisələr 2 il bizə kifayət edir ki, biz başa düşəyik kimi. Amma yenə də uzun müddət Sovet İttifaqında yaşamış həmin o şəxsdən hamısının birdən-birə, bütün Azərbaycanlıları nəzərdə tuturam, 90-cı ildə biz azadlıq uğrunda hər şeyə hazırıq və hər şeyə doğru getməyə layiqi hazırıq. Bizim ümumiyyətlə qarşımıza heç bir tank kəsə bilməz. Hər birimiz çox gözəl bilirdik ki, o dövrlərdə tank nədir, hər birimiz Sovet ordusunu keçmişdik, o dəhşətin nə olduğunu başa düşürdük. Aramızda müharibə, Əfqanistan müharibəsi görənlər də var idi, Qarabağda baş verənləri görənlər var idi. Yəni, silahın oyuncaq olmadığını çox gözəl bilirdik. Amma hər bir halda içəridə hansı bir his var idi ki, bu his bizi mütləq və mütləq tanka, avtomata qarşı, desantçıya qarşı getməyə vadar edirdi deyim, yoxsa sadəcə olaraq istəyirdi. Dediyim ki, milli şuurun formalaşması prosesi gedirdi və milli heysiyyat məsələsi var idi və millət olaraq özünü dərk etmə prosesində artıq hamı başa düşürdü ki, bizim millətimiz təhqir olunur, milli heysiyyatımız təhqir olunur, bizim müqəddəs hesab elədiyimiz torpaqlar əlimizdən, bizdən soruşulmadan almağa cəhd göstərilir və bizi ilə də heç kəs hesablaşmır. Hesablaşması üçün isə biz özümüzün varlığımızı göstərməliydik, millət olaraq mövcud olmağımızı göstərməliydik, eyni zamanda da millət olaraq hər şeyə hazır olmağımızı göstərməliydik. Yəni, millət şəhid verməyə də hazır idi, qurban verməyə də hazır idi, həbslərə də hazır idi və kütləvi repressiyalara da hazır idi. Və
Ve 20 yanvar hadisəsi göstərdi ki, millətin bir hissəsi şəhid oldu, bir hissəsi qazi oldu, böyük bir hissəsi repressiyalara məruz qaldı, təqiblərə məruz qaldı, ancaq mövqeyindən geri çəkilmədi və mövqey də ondan ibarət idi ki, bundan sonraki mərhələdə biz ancaq müstəqil dövlət olaraq bu məsələni həll edə bilərik. Biraz gec ola bilər, biraz tez ola bilər, ancaq biz müstəqil dövlət kimi bunu həll etməliyik. Bizim əvəzimizdən heç kəs gəlib bu məsələni bizim xeyrimizə həll etməyəcək. Və sonraki hadisələr də göstərdi ki, doğrudan da millətin öz uzaq görənliyi və millətin hər şeyə hazır olmağı prosesinin gedişini biz düzgün müəyyən edə bildik, nə qədər buna müqavimət olsa da, nə qədər bunu gözdən salmağa çalışanlar olsa da, buna kölgə salmağa çalışanlar olsa da, millətin qərarının düzgün olması zaman gəldi özünü göstərdi. Həmin dövrdə millətin bir sıx olması daim göz qabağındaydı. İstər 90-cı ilin, ildən əvvəl, istər məhz 20 yanvarın özünə, ümumiyyətlə bu bəlkə də ən pik həddi idi. Və həmin dövrlərə bir balaca qayıtsaq, həmin dövrün ən maraqlı, ən yadda qalan anları. Mən niyə bunu soruşuram? Çünki 2-ci Qarabağ və 1-ci Qarabağ müharibəsi ilə bağlı müəyyən paralellər aparanda görürsən ki, bir qayda olaraq biz ən çətin məqamda dərhal sıxılırıq. Hansısa bir problem olmayan, sakit öz işimizlə, gücümüzlə məşğul olub, adi qaydada yaşayırıq. Amma hansısa bir problem bizi öz ətrafında elə cəmləşdirir ki, ümumiyyətlə bizi ayırmaq mümkün olmur. Deməli, fikir versəz, həmən dövrdə də hərəkatın aparıcı qüvvəsi gənclər idi. Yəni, gənclər yeniliyə həmişə meyilli olurlar və yeniliyi axtarırlar və millətin inkişafı üçün də yeni ideyaların generator rolunda çıxış edirlər. Və həmən dövrdə də bu hadisə baş verdi. Və həmən hadisənin, həmən prosesin nəticəsi olaraq Azərbaycan müstəqilliyini əldə etdi. Və ancaq müstəqilliyini əldə etsə də, torpaqlarının bir hissəsini, böyük bir hissəsini itirmiş vəziyyətə düşdü. Və fikir verirsinizsə, o zaman irəli gedən, bu prosesləri aparan pasiyonar qüvvə bizim gəncliyimiz idi. Və onun da böyük bir hissəsi şəhid oldu. Yəni, biz 15 mindən çox şəhid verdik və həmən şəhid olanlar, yaralananlar, qazilər həmən apasiyonlar hissə idi. Yəni, hansı ki, millətin gövhəri demək olardı. Onun ən aparıcı qüvvəsi idi. Və 2-ci Qarabağ müharibəsində də gördünüz ki, bu həmən bir nəsil dəyişdəndən sonra onların övladları gəlib həmən qüvvənin yerini doldurdular və məsələnin 2-ci mərhələsini həll etdilər. Yəni, Azərbaycan işğal olunmuş torpaqlarını da azad etməyə nail oldu. Yəni, bu nəsil gənclərə həmişə yol açmaq lazımdır. Gənclərin ideyaları həmişə başqalarından fərqli olur. Yaşlı adamlar bəzən onu qəbul edəmirlər. Çox, necə deyərlər, riskli hesab edirlər. Ancaq o riskli ideyalar həmişə axırda hansısa nəticələri gətirib çıxara bilər. Səhv hissəsi də ola bilər, düz hissəsi də ola bilər. Əsas odur ki, onlar həmən ideyaları irəli sürməkdən çəkinmirlər. Və həmən ideyaları həyata keçirmək üçün də qurban verməyə də hazır olurlar, hər şey etməyə də hazır olurlar. Ona görə də gənclərə həmən rolu vermək lazımdır cəmiyyətdə, həmən rolu da gənclər həyata keçirə bilərlər. 20 yanvarda da gənclərimiz yenə də qabağda idi. Və qəhrəmanlıq nöqtəyi nəzərdən baxanda bir qayda olaraq məhz 20 yanvarda qəhrəman olar bir nəfər, iki nəfər, beş nəfər. Amma bütün xalqın qəhrəman olması bu artıq hansısa başqa psixoloji məqamlardan xəbər verir. 20 yanvar məhz kütləvi qəhrəmanlıq nümunəsi idi. Kütləvi özünü təşkil nümunəsi idi. Yəni, böyük bir dövlət, dünyanı lərziyə salan bir dövlət, SSR adlı olan dövlət dünyada hamı olduğundan qorxurdu və qarşısına məqsəd qoydu Bakını işğal edəməyi. Və tapşırıq da o cür idi. Yəni, istintaq materiallarında da məndə o cürə gedirdi ki, yaz onun əmridir ki, Bakı tutulmalıdır və orada iştirak edənlər də Levit adlı bir general var idi. Ona həvalə olunmuşdu, desant qüvvələrinin rəhbəri kimi və əmr də verilmiş ki, Bakını almalısın. Elə bil ki, Almaniya ilə müharibədir, yəni düşmən şəhəri kimi bu alınmalıdır. Yəni, elə bir dövlətin, elə bir hərbi gücün qarşısında insanlar Əli Yalın ancaq etirazlarını bildirmək üçün çıxmışdılar və ona da müqavimət göstərdilər və onlar şəhərə tank yeritsələr də, qoşun yeritsələr də Bakını ala bilmədilər.
Yəni Bakı ondan sonra Bakıda Azərbaycanın digər hissələrində də kütləvi tətil başladı və 40 gün tətil davam elədi. Yəni heç bir repressiya, heç bir incidilmə, heç bir təqiblər insanları o yolundan döndərə bilmədi. Bu da kütləvi bir qəhrəmanlıq nümunəsi idi. Çünki hamı buna hazır idi. Hamı da bilirdi ki, mən də bunu etməliyəm, qonşum da etməlidir, bir başqası da etməlidir. Biri şəhid olur, biri yaralanacaq, biri həbs olunacaq, biri təqib olunacaq. Ancaq millət olaraq biz qarşımızda duran bu vəzifəni yerinə yetirməli idi və düşmən də bundan nəticə çıxartdı və başqalarına da dərs ola bilmədi. Yəni, bizə qarşı olan bu represiv cəza əməliyyatı başqa respublikalar üçün nümunə olmalı idi ki, onlar da belə hərəkət etməsinlər. Düzdür, bizdən sonra Vilnius hadisələri də oldu, başqaları da oldu. Ancaq miqyasına görə ən böyük hərbi əməliyyat şəklində həyata keçirilən cəza əməliyyatı Bakı əməliyyatı idi. Məhz keçmiş SSR-nin bir sıra paytaxtlarında, Respublika paytaxtlarında bu hadisələr təkrarlandı. Tiflisdə oldu, Vilniusdə oldu, bizdən əvvəl səfirlənmə isə... Bizdən əvvəl Tiflisdə olmuşdu. Tiflisdə olmuşdu və Oş və... Ondan əvvəl isə Almatada olmuşdu. Almatada olmuşdu. Və Bakıda baş verən bu hadisə ən dəhşətlisi idi. Və bizdən əvvəl və yaxud da ki, bizdən sonra olan o hadisələrin fonunda çox güclü seçilir. Bu, eyni zamanda Sovet hökumətinin başqa millətlərə, tərkibdə olan başqa millətlərə bir dərs kimi idi, bir cəza tədbiri idi. Amma digər tərəfdən mən onları düz, bəlkə də düz eləmirəm paralel aparmaqdan, amma baş vermiş həmin o hadisələrlə paralel aparanda məndə belə təəssürat yaranır ki, sanki bu baş vermiş 20 yanvar hadisəsi bizi daha da qıcıqlandırdı, daha da ayağa qaldırdı. Vilnius da elə olmadı. Bəli. Bu 20 yanvar hadisəsi tərəddüd edən insanları da mövqeyini qətiləşdirməyə məcbur elədi. Çünki 20 yanvar hadisələrinə qədər Moskvaya inananlar var idi, Rusiyaya inananlar var idi, Komünist Partiyasına inananlar var idi. Siz fikir verdinizsə, 20 yanvar hadisələrində kütləvi şəkildə partiya biletlərini yandıranlar oldu, həmən bir hərəkata çevrildi, Komünist Partiyasından imtina edənlər oldu. Bəziləri isə səsini çıxartmasalar da artıq ürəklərində bu inamı itirmişdilər və mümbit şərait lazım idi ki, hamı müstəqillik istiqamətində fikrini qətiləşdirsin. Və çox qısa zamandan sonra da SSR-nin dağılması prosesi baş verdi və SSR-nin dağılması prosesini də necə deyirlər, o təməlini qoyan məhz Azərbaycanın Milli Azadlıq Hərəkatı oldu. Mənim həmin dövr həm də o nə yadımda qalıb ki, mən komsomol biletini həyətdə bastırmışdım. Əslinə qalsa həmin hadisədən sonra. Və məhz bu epoxal hadisə eyni zamanda ümumiyyətlə Sovet rəhbərliyinin və Sovet İttifaqının elə də güclü olmadığını faktiki sübuta getirir. Məhz hansısa bir o dövr üçün balaca xalqın kütləvi qəhrəmanlığı sübut elədi ki, Sovet dövləti, hakimiyyəti elə də güclü deyil. Yəni o həmən məntiqlə, həmən hadisədən sonra, yəni yaz onun əmrindən sonra, Bakı işğal olunandan sonra komendant saatda tətbiq olunmuşdu, heç kəs küçəyə də çıxa bilməzdi. Ancaq ondan iki gün sonra şəhidlərin dəfnində 1 milyondan çox adamın meydana çıxması və həmən qoşunların da artıq qorxa-qorxa azərbaycanlılara baxması hadisəsi baş verdi ki, onlar içəridən qırılmışdılar. Yəni, Sovet ordusu cəza ordusu kimi gəlmişdi, ancaq xalqın qarşısında onun ürəyində xof var idi, qorxu var idi. Və nə zamansa bu millətin müstəqil olacağına inam günü-gündən artırdı və sonra da bu proses baş verdi. Dediyim kimi, birinci mərhələ Azərbaycanın müstəqil olunması vəzifəsi yerinə yetirildi. İkinci mərhələ isə həmən torpaqlarımızın, bizim millətimizin oğulları tərəfindən, bizim formalaşan ordumuz tərəfindən azad olunması prosesi baş verdi. Demək olarmı ki, məhz 20 yanvar hadisəsi azərbaycanlılara ümumiyyətlə onların konkret olaraq bir qəhrəman, çox belə boğazdan istəyirəm yuxarı səslənsin, amma hər halda qəhrəman xalq olduğunu onlara başa saldı hadisənin özü. Təbii ki, kütləvi qəhrəmanlıq baş veribsə, fərdi qəhrəmanlar da var bunların içərisində. Gənclərin nümunə kimi gördüyü və ona oxşamağa çalışdığı bizim qəhrəmanlarımız da var. Dediyim kimi, əksəriyyəti də gənclər idi onların. Və bu, millətin formalaşmasında tarixi anlar olur və tarixi şəxsiyyətlər olur. Həmən qəhrəmanlar da o tarixi şəxsiyyətlərdir biz üçün. Hansına ki, baxıb,
Necə ki, o Milli Azadlıq Hərəkatı dövründə olan qəhrəmanlara baxıb nümunə kimi götürdülər. Bundan sonraki mərhələdə də bu 2-ci Qarabağ Savaşında vuruşan bizim generallarımızdan tutmuş, bizim əskərlərimizə qədər olan içərisində nümunə ola biləcək bizim gənclərimiz var və yetişən gəncliyimiz də onlara bir nümunə kimi baxıb inkişaf etməyə qarşısına məqsəd qoyacaq. Etibar müəllim, 20 yanvar hadisələri və 2-ci Qarabağ müharibəsi. Hansısa bir paralellər aparmaq olar orada? Mən paralel dedim də. Birinci vəzifəni onlar yerinə yetirdilər. Aha. Ondan sonraki vəzifəni isə onların övladları. Yəni bir nəsil dəyişdi. Növbətə gələn nəsil artıq o vəzifəni, atalarının vəzifəsini oğullar yerinə yetirdilər, həyata keçirdilər. Məhz həmişə nə qədər yaşayıqsa atalar-oğullar problemi yaranır da. Bizə deyirdilər ki, yox, bunlar belə. Sonra biz ümid edirdik ki, biz özümüzdən sonra gələnlərə deyək ki, yox belə. Amma məndə belə təəssürat yarandı ki, artıq bizdən sonrakı nəsilə artıq nəsə demək mümkün deyil. Yox, bu tarix boyu həmişə belə olacaq. Yaşlılar biraz cavanlara biraz başqa cür baxacaqlar. Cavanlar da onların fikirlərini hörmətlə qarşılasalar da özlərinin öz dünya təsəvvürləri var, dünya görüşləri var, ona uyğun hərəkət edəcəklər. Ancaq xoş bir hadisə baş verdi ki, bir çoxları deyirdi ki, axı bizim cavanlar artıq dünyaviləşiblər, dünyada baş verən yəni sərhədsiz bir dünya yaranıb, artıq milli hisslər körşalıb, milli təfəkkür demək olar ki, yoxdur. Və sadəcə bir hadisənin baş verməsi lazımdır ki, bunun olub-olmaması üzə çıxsın. Və bunun da üzə çıxan ondan ibarət oldu ki, bizim gənclər çox milliyyətçi gənclərdir, çox milli təfəkkürü olan gənclərdir və dövlətə bağlı gənclərdir və dövlətin də torpağının da qədrini bilən və onu qorumağa hazır olan bir gəncliyimiz yetişib. Və bugün bizim təsəvvür eləmədiyimiz elə gənclər olub ki, heç təsəvvür eləyə bilməzdik ki, onun əlində silah ola bilər, o yer vuruşa bilər. Ancaq vuruşanda gördük ki, heç o birisilərdən nəinki geri qalmır, hətta onlardan 5 qat artıq irəlidə nəticələr də göstərə bilir. Ona görə gəncliyə həmişə onların fikirlərinə hörmətlə yanaşmaq lazımdır. Onları bacardıqca onlar üçün şərait yaratmaq lazımdır ki, o istedadlar üzə çıxsın. Yəni, istedadlar bizdə həmişə olub və olacaq da sadəcə onlar üçün mümbit şərait yaratmaq lazımdır ki, onlar özlərini göstərə bilsinlər. Mümbit şərait olmayanda 10 istedaddan biri üzə çıxsa böyük şeydir. Ancaq mümbit şərait olanda 10 istedaddan 8-9 artıq öz yerini tapa bilir. Həmin illərdə məhz sizi saxlamışdılar. Moskvaya apardılar və uzun müddət də tutsaq. Yox, hələ orada saxladılar. Hələ orada saxladılar. Uzun müddət bu hadisələrin hamısı baş verdi. Və mənə maraqlıdır, hər halda müstəntiqlər sizi ilə bəlli məsələdir ki, çox uzun müddət işlədilər, cinayət işi qaldırıldı. Amma onları şoka salan bir məqam mı deyim, yoxsa onların ümumiyyətlə qəbul edə bilməyəcəyi hansısa bir məqamlar var idi ki, konkret bu xüsusiyyət azərbaycanlılara xasdır, amma başqaları üçün bu qeyri-adi görsənir. Onlar onu sizə hiss eləyə bilirdilər. Hiss elədilər, mən özüm də hiss elədim. Yəni, sadəcə bir nüans deyə bilərəm. Hı-hı. Ondan qabaq da kütləvi repressiyalar olmuşdu 88-ci ildə. Və mən o cinayət işlərlə də tanışam və insanların bir-birinin haqqında ifadə verməkləri faktı var idi. Hı-hı. Yəni, pis mənada ifadələr ala bilirdilər. Aha. 90-cı ildə mənim cinayət işimdə bir nəfər adam tapılmadı ki, mənim əleyhimə ifadə versin. Tək mən yox. Yəni, artıq 2 il ərzində bu milli şuur o dərəcədə formalaşmışdı ki, artıq qorxu, hədə qorxu başqa bir şey təsir eləmədi ki, onlardan bir-birinin əleyhinə ifadələr alsınlar, həmən ifadələr əsasında onları nəyəsə cəlb edə bilsinlər. Yəni, bu çox sürətlə o milli şuurun, təfəkkürün dəyişməsinə bir nümunə idi. Və onda hər bir halda yenə də belə çıxır ki, bizim kütləvi qəhrəmanlığımız, bizim istedadımızın bu nöqtəyi nəzərdən üzə çıxması üçün hansısa bir eksses, hansısa bir hadisə baş verməlidir ki, onu gözləməyik. Tarixdə həmişə elə olub. Tarixdə həmişə elə olub. Çünki sakit vəziyyətdə təlatüm olmayanda heç bir şey üzə çıxmır. Həmən təlatümlər olmalıdır, ya iqtisadi sahədə olmalıdır, ya mədəni sahədə olmalıdır, ya hərbi sahədə olmalıdır. O inkişafa xidmət edir.
Və olmasa da inkişaf olmaz. Həmən ziddiyyətlərin olması lazımdır ki, o inkişaf da olsun. Və həmən ziddiyyətlər də olanda, və onlar da toqquşanda, mənafələr toqquşanda, həmən o istedadlar da üzə çıxır, yeni qərarlar da üzə çıxır və yeni istiqamətlər də əmələ gəlir. Və bunun da adı olur qəhrəmanlıq. Təbii, qəhrəmanlıq nədir? Başqalarından fərqli bir xüsusiyyətə malik olmaq və lazım olan anda onu tərəddüdsüz həyata keçirmək qabiliyyətinə malik olmaq. Qəhrəman budur. Yəni, qəhrəman sadəcə kitab oxumaqla yetişmir və yaxud da ki, tərbiyə olunmaqla yetişmir. Gendən gələn də var hissəsi, ancaq mühitlə bağlı hissəsi də var. Və mühitlə bağlı olan hissə mühit həmən formalaşmalıdır ki, həmən qəhrəmanlıq xüsusiyyətləri üzə çıxsın. Və yaxud da ki, zəifliyi eləyənlərin xüsusiyyətləri üzə çıxsın. Bu proseslər də göstərdi ki, bizdə kütləvi qəhrəmanlığa meyil daha çoxdur, nəinki kütləvi zəifliyə. Mən minnətdaram sizə, Etibar müəllim. Çox sağ olun. Bir daha 90-cı il, 20 yanvar qayıtdıq və həqiqətən yəni, bizim o zaman şəhid olanlarımız, onların yaxınları arxayın ola bilərlər ki, onların təməlini qoyduğu və millətin qarşısında duran vəzifəni olan övladları yerinə yetirdilər. Elədir. Uğurlar sizə. Çox sağ olun. Bəli, həqiqətən də məhz 20 yanvar 1990-cı il bizim üçün əsl qəhrəmanlıq nümunəsi idi. Çox hadisələr baş verdi həmin günün özündə belə, amma hər bir halda azərbaycanlılar konkret millət olaraq nəyə qadir olduqlarını göstərdilər və bəlli oldu ki, bizi ilə neynirsə elə güc dili ilə danışmaq olmaz. Əks təqdirdə həmin tərəfin özü gec ya tez mütləq diz üstə çökməlidir. Kütləvi qəhrəman olan azərbaycanlılar bunu artıq sübuta yetiriblər. Salamat qalın, əsas oldu.